Bismillahirrahmanirrahim. Allahumma salli ala Muhammedin ve ali Muhammed ve accil feracahum. Salam əziz dəyərli Vilayət TV izləyiciləri, sizləri Vilayət işığında verilişində hər vaxtınız xeyirli olsun deyirəm. İslam peyğəmbəri Həzrəti Muhammed Mustafa sallallahu əleyhi və alihi və səlləmin hədislərindən birində Həzrət buyurmuşdur ki, Əli, Əli demək özü bir ibadətdir. Yəni, hər kim Əlinin adını yad eləyə, hər kim Əlinin adını əleyhissalamın zikr eləyə, onun özü bir ibadətdir. Dəyərli izləyicilər, elə bir verilişdə hər vaxtınız xeyirli olsun dedim ki, o verilişdə Əli, Əli adları səslənir. Niyə? Çünki verilişimizin mövzusu məlumunuz olduğu kimi Nəhcülbəlağə əsərindədir. Mərhum Seyid Rəzinin yazdığı Nəhcülbəlağə əsəri, bəli, düz eşitdiniz, Nəhcülbəlağədəki İmam Əli əleyhissalamın həzrətin gözəl, bəlağətli, fəsahətli, şirin nitqindən səslənən kəlamları və hədisləri haqqındadır. Yəni, o gözəl cümlələrin şərhini izləyəcəksiniz inşallah. Və istərdim ki, verilişimin əziz və möhtərəm qonağımı da diqqətinizə çatdırın. Ustad Hoccatul İslam vəl Müslimin Seyyid Abidiyandır. Salam Ustad, hər vaxtınız xeyirli olsun. Necəsiniz, xoş gəlmişsiniz verilişimizə. Əleykumussalam. Salam ərz eləyəm siz əzizə, əziz izləyicilərə. Allaha şakirəm, bizi Mola Ali əleyhissəlamın şiələrindən qərar verib. Allaha şükür edəm, bizə tufiq verib, həzrətin sözləri ilə məhşuruq. Və Allaha şakirəm, tufiq verib bu sözləri inşallah özümüzə ülcü qərar verək və əməl eləyək və inşallah onun sayəsində saadətə çataq. İnşallah. Allah inşallah hamımızı Mola Əmirul Müminin əleyhissalamla bu dünyada, o dünyada məhşur eləsin inşallah. İlahi amin, ilahi amin. Çox gözəl dualarla, gözəl cümlələrlə müqəddim eləmiş olduz verilişimizə. Seyyid nəfəsinizlə, ustad, təşəkkürlüyümü bildirirəm. Təbii ki, həm tamaşaçıların, həm də öz yerindən amin deyirəm. İlə. Ustad, xatirinizdədirsə, 23-cü xütbənin şərhində qalmışdıq. İstərdim ki, siz bismillah eləyin, xütbəmizə müqəddim eləyin. Əlavə suallar yarananda mən buyuracam inşallah. Bəli, bəli. 23-cü xütbəni keçmiş cələsədə başladıq və əvvəllərindən o cür ki, xatirimdədir, biraz bəhs elədiq, söhbət elədiq onun muridində. 23-cü xütbədə çox mühüm, ən mühüm nüqtə Mola Əmirul Müminin əleyhissalam bizi təvəccüh verir, diqqətləndirir ki, bizim həyatımızda çox mühüm nəqşi vardır. Bu iki biz bu yəni xəbərdarlıq eləyir. Xəbərdarlıq eləyir və bu iki bu dünyada biz bunu üç deyə, bu həzrət buyurduğuna təvəccüh eləsuq, diqqət eləsuq və əməl eləsuq. Biz bu dünyada ta varıq, rahat yaşayacaq. O dünyamızda cinə abad olar. Əgər bu nüqtə ki, həzrət buyurur, ona diqqət eləməyək, bu dünyamızda cəhənnəm olacaq, çətin soğuşacaq və ehtimalən o dünyamızda eyləncə olacaq. O nüqtə bu idi ki, həzrət buyurur, necə yağış göydən yağır, Yağış ki, göydən yağır, xob, bu yağışın yağması və yeri istadıb, bitirməsi, orada yağış yağa su olub məntəqədə, nəticətən həyat orada çox ola, həm bu göyərtilər bitə, həm adamlar yığışa o məntəqədə və orada yaşayalar, necə Yağış yağır müxtəlif, bir yerdə çox yağır, bir yerdə az yağır. Ərz olsun ki, o çox yağan yer bir cür olur, az yağan yer bir cür olur. Həzrət buyuruyor, Allahın qəza qədəri, Allahın müqəddərati, insanların həyatında da beləncidir. Eynən yağış kimindir. Cürbəcür
Allahın müqəddəratı insanların halına şamil olur. Siz bir cür müqəddərat varız deyin, mən bir ayrı cür, əziz bu izləyicilər, hərəsi bir cür müqəddəratları var deyin. O deyir, hərəmizün əlbəttə hikmət əsası ilə, hesab-kitab əsası ilə, ki, o hesab-kitabı, hikməti mümkündür, biz biləq, mümkündür, bilə bilməyək. Ki, niyə Allah sizə çox verdi, mənə az verdi? Niyə Allah sizə huş verdi, mənə vermədi? Niyə Allah sizə ərz olsun göz verdi, mənə vermədi? Bu, hikmət əsası iləndir və Allahın bildiğinin, bildiği əsrlər, qaydaların üzü ilə Allah bu ruzini böləyir, müqəddəratı böləyir. Necə yağış müxtəlif yağı, mütəfavit cürbəcür yağır və yerlər cürbəcürdür. Allahın müqəddəratı da cürbəcür nazil olur, o deyir, adamlar, insanlar da cürbəcürdür. Biz görürük ki, bir də pıllıdır, bir də pılsızdır, bir də ərz olsun məqamı var, bir dənin məqamı yoxdur, bir dənin qolqıçı var, bir dənin qolqıçı yoxdur. Cürbəcür insanlar, şahid də aləmdə axtar çox, iki insan ki, eyni həm ona tapanmayaq da, hərə sərə bir cürdür. Xob, Həzrət bundan nə nəticə alır? O nəticəsi çox mühümdir. Həzrət buyurur ki, indi siz əgər gördünüz, burası çox mühümdir və çox cərət diqqət edir. Həzrət buyurur, əgər siz görürsünüz ki, Allah-u Teala birinə bir nimət veribdir, mal veribdir, oğlat veribdir, ayrı nimətlərdən Allah bəhrəmənd eləyibdir birin, vəli sizdə yoxdur. Bu, bais olmayacaq ki, siz nə qeyrəsiniz? Siz inhirafa düşəsiniz. Siz yoldan çıxasınız. Yolunuzu azasınız. Yəni, mən görəm, Allah sənə məsələn uşaq verib, mənə verməyib. Mən yolumdan azam. Görəm, mal verib, mənə verməyib. Bu, ona səbəb olmamalıdır yəni. Səbəb olmalı. Yəni, dərvaqı Allahın hikmətinin əsası ilə insanlar cürbəcürdür və bizə, o ki, vardır. Biz istəyək, istəməyək var. O ki, bizə dərsidir budur ki, bu cürbəcür nimətləri ki, insanlarda var və hərə bir cürdür, bu bahis olmaya, səbəb olmaya ki, biz nə qeyrək? Yoldan çıxaq. Yoldan çıxaq. Mən deyəm, buna niyə məsələn bu maşın verdim, mənə vermədim. Mən buna ərz olsun, uşaq verdim, mənə vermədim. Bu cürbəcürdür və müqəddərat-ı ilahi mütəfavvidir. Müxtəlifdir hər bir kəsdə yəni. Biz vəzifəmiz nədir? Bizim vəzifəmiz təslimdir. Biz gərək Allah müqəddər elədiyinə nə qeyrək razı olaq. Allah, biz eynən nəyə bənziruq? Mən bu misali deyim, əziz izləyicilər, bu diqqət eləsinlər. Biz bir adama bənziruq ki, dəyənibdir bir dənə həkimin, təbibin, mətəbbinin qapısında. Tibbi klinikasında, bəli. Klinikasının qapısında. Və görür ki, bu xəstələr ki, içəri girir, çölə çıxanda hərəsinin əlində bir cür kağız var. Yəni, o nüsxələri cürbəcürdür. Birinə, məsələn, filan qursu yazıb, o birisinə yazmayıb. Hərəyə bir cür dərman. Burada iki cür biz qəzavət edə bilirik. O ki, dəyənib görür, bunlar cürbəcürdülər, bu xəstələr. Hətta, məsələn, mümkün eyni xəstəlik ola. İkisinə də soğuq deyək, vəli onun, məsələn, şəkər mərizliği var, bunun yoxdur. Ona bir cür yazıq, buna bir cür yazıq. Biz o qapıda dursuq, baxsuq, iki cür eləyə bilirik, qəzavət eləyək. Biri bu ki, deyək, bu düxdür nə zalim düxdürdür, nə pis düxdürdür. Buna qursu yazıb, dərman yazıb, ona yazmayıb. Buna deyib filan kurəyi ye, ona deməyibdir. Ona deməyib. Ona əksin deyibdir. Bu nə? Bu qətən heç əziz bunu qəbul eləməz ki, bu cür qəzavət eləmək, bu cür nəzər vermək, düz nəzər ola. Heç vaxt o nəzəri verməruq. Bir ağıllı adam baxanda nə deyər? Deyər ki, bu cürbəcür yazmağın hətmən bir hikməti var, mən bilmirəm. Biz başa çanmıyoruz ki, o düxdür, o həkim 30 il dərs oxuyub, 40 il dərs oxuyub,
indi başa düşüb bu dərmanı buna yazım, bu birisi öbürsü dərmanı ayrı yazar. Hop. Onu mənə də başa salanmaz. Çünki mən oxumamışam. Mən gərə istəsəm başa düşəm, mən də gedəm 40 il oturam. 40 il dərs oxuyam, ta təzə başa düşəm ki, hə niyə buna? Bu dərman yazdı niyə onu? Xob, burada mən üçün başa düşməyəm deyən mənəm o zalimdir. Başa düşməyəm şəraitimə görə nəhayəti budur ki, deyəm nə mənə? Deyəm, mən bilməyəm niyə bu əzib, bu cürbəcür yazıb. Yəni, səbəbini bilmirəm. Səbəbini mən bilmirəm. Nəinki deyəm, bu həkim pis adamdır, cürbəcür də yazır. Məndə gedən məni başa salamıyor, çünki mən başa düşəmərəm. Gərək, mən də o elmi, o ittilatı ələ gətirəydim, ta başa düşəydim. Xob, aləmdə də bir cürdür. Eynən biz o xəstələr kiminuq ki, hərəmizə bir şey yazılıbdır. Hərəyə bir şey təqdir olub. Hərəyə bir şey təqdir olub, hərəyə bir şey yazılıbdır. Bu ki, hərəyə bir şey yazılıb, bundan deyən məruq ki, Allah zalimdir, Allah adildir. Bəlkə nə mənədir? Hərənin şəraiti bir cürdür, eynə xəstələr kimin. Ki, Allah onun şəraitinə münasib, nə qəribdir, müqəddərat yazıbdır, təqdir yazıbdır. Hələ şəraiti cürbəcür olmaq bir iddəsi mümkündür qəydə bizim o keçmişimizə, bizim ərz olsun ki, o bədənimizin saxtarına, el tayfamızın bir dəsi də qəydə bizim əməlimizə. Mən məsələn evdə oturuyam, heç iş görməyəm, nəticətən nə oluyam? Oluyam pulsuz, fəqir bir adam, kasıb bir adam, çətinlik çəkəyəm. O ki, yox əlləşək, gecəni oyaq qalək, gedə işləyək, ya dərs oxuyək, bir 10 il, 5 ildən sonra rahat yaşı. İndi mən ki, yeyib yatmışam, 5 ildən sonra otuşub qabağa, deyəm, Allah zalimdir. O, nə qəyirdi? O, ona verdi, mənə vermədi. Yanlış yanaşma tərzidir, bəli. O, ona verdi. Xub, bunu deməyəm ki, mən əlləşmədim, o əlləşdi. Bir bəxşi də bir cürdür, yəni o Allahın müqəddəratı bizim əməlimizin nəticəsindədir və müqabilindədir. Bəs bu cürbəcür amillər bais olur ki, Allah cürbəcür müqəddər elir və bəzilər var. Varlı olur, bəzilər, bəzi nemətlər var, bəzilər yoxdur. Xub, bu təfavüddər. Amma o ki, həzrət burada bizi diqqətləndirir, budur ki, təfavüddər bais olmasın, özünüzü nə qeyrəsiz, özünüzü pis günə qoyasınız. Özünüzü pis günə qoyasınız. Xub da indi təfavüddər, bir yazın biz biliyox, niyə olubdur, bir yazın bilmiyox, olub. İndi olub, mən da nə işim sən, məsələn, fərz elə 100 min milyard dolar varım, mənim 10 min milyard dolar varım. Açıqlığa da dür. Bəli. Çünki mümkünün tərəfin elə çox da pülü olə, vəli özündən yuxarıya baxır, hey qüssə yer, hey Allahım, məsələn, deyir. Əgər mən beləntiyəm, həzrət deyir ki, nə qəyər? Orada aram tut, aram ol və o Allahın müqəddəratına təslim ol və düz yolu üçün. Təşəkkür edirəm, ustad. Qısa bir fasiləmiz olacaq, verilişimizə davam edəcəyik. Dəyərli izləyicilər, qısa bir fasilədən sonra ayət işığında verilişini izləyirsiniz. Həzrəti Ələləsəlamın gözəl, hikmətli kəlamlarının şərhinə baxırıq. Bəli, ustad, gözəl bir məramlara işarə etdiniz 23-cü xütbədə ki, həzrət həqiqətən də mən deyərdim, ən aktual mövzulardandır bu. Niyə filankəsin övladı var, niyə filankəsin övladı yoxdur, niyə onun, məsələn, maşını var, niyə bunun maşını yoxdur, niyə filan kəsin sərbatı var, mənim niyə yoxdur? İnsanlar bir-birləri ilə bəzən bir-birlərini qarşılıqlı olaraq müqayisə etməklə, hətta gətirir axırda iman zəifliyinə çıxardır bu məsələ. Yəni, Allaha, belə deyək, dil uzatmış olurlar. Allahın onların barəsində etdiyi təqdirlə bağlı boyun qaçırmış olurlar sanki.
Buyurun ustad, davam edin. Bəli, Həzrət buyurur ki, فَإِنَّ يَنْزِلُ مِنَ السَّمَاءِ اِلَى الْاَرْزِ Allahın əmri, dəsturi, o müqəddəratı göydən yerə nazil olur ki, qətərat-ı ilmətəri ilə kulli nəfsin. İlə yağış gətirələri kimin? Bəmə qüsimə ləhə min ziyadəti nüqsanin. O ki, onun üçün bölünübdir. Az ya çox. Az bunlar ya nə olur? Bunlar Allahın tərəfindən müqəddərat gəlir insanlara. فإذا رأى أحدكم لأخيه غفيرة دي eləcə biz bir üz görək qardaşında qəfirə çoxluq bir şey çox fi əhlin indi ailədə xanəvadədə el tayfada o malın birinin uşağı var birinin yoxdur birinin el tayfası çoxdur biri azdır keçmişdə də bu el tayfa çox üzülə qudrətə bais imişlər O malin, ya görək mali çoxdur, o nəfsin, ya öz nəfsində, zatında görək çoxluğu vardır. Məsələn, bu fərz elə huşdudur, o huşsuzdur. Bunun gözü qəşək görək, qulağı qəşəkdir, onun keçmir. Fələ təkunənə ləhu fitnə. Həzrət buyuruyor, camandır, gözətləsin ki, bu ki görək qərdəşində çoxluq var, bunun üçün o fitnə olmuyor. Bu, Çox baş verir insanların həyatında ki, fitnə olur insan üçün, insanı yoldan çıxardır. Fitnə, yəni dəlvaqı bahis olmuyor ki, insan nə qeyrə? İnsan yolu aza və şeytanın toruna, tələsinə düşə. Bu, cərəh belə olmuyor. Hop. Bəd, buyuruyor ki, fəinnəl mər'əl muslim. Məsələn, əvvələn buraya incək Həzrət buyurdu ki, bu amandır, gözətdə ki, bu sənə fitnə olmasın, bu mühümdür. Nə mənə mühümdür, indi deyəcək Həzrət. Nə mənə mühümdür. Bəs bu mühümdür ki, mən elə oturan fəqət ərz elədim də, belə deyir ki, biz deyək, məsələn, biri yoxudur, biri var idi, bu hala ona əl verir. Bəlkə, mümkündür birinin ola da, ən çox malı da ola. Hop. Amma istəyə ondan da artıq ola. Bir ayrısını görür, ondan yuxarıdır. Hey, dərvaqı bu Başlayır, müsabiqə haləti var da, yəni, insanda müsabiqə haləti var da. Dünyanın, məsələn, 5-ci sərvətməndi adamı da istəyir ola 4-cü. 4-də getdi, istəyir ola 3-cü. 3-ə getdi. O teydə qüssəyir ki, onu Allah niyə? Eblə verdi mi? Və illə özünün varı yiyə, özü Qani nəsli. Yəni. Hələ nəm nə qədəcinə? İzafə qalacaq. Biləxərə insanın bir zərifiyyəti var nemətlərdən istifadə eləməkdə. Nə qədə yiyəcək? Poğu oturacaq. Haçanə qədər, nə vaxta qədər bəli? Nə qədə yerdə oturacaq? Vəli doymayın, insan doymayın və baxı özündən yuxarıya. Bizim rivayətdə də varımız Həzrət buyuruyor ki, dünya cəhətində özünüzdən yuxarıya baxmayın. Özünüzdən aşağıya baxın. Özünüzdən yuxarıya baxsınız, həmişə əzabdasınız. Sən nə qədə yuxarı geçsin, özündən yuxarısına baxsın, əzabdasan ki, buna bax, mənlə. Ahirət işində, niyə Həzrət buyuruyor, özünüzdən yuxarıya baxın, niyə bahis olar sizdə hərəkətə gələrsiniz. Vəli dünya işində yuxarıya baxsın, qüssə gətirər, qəm gətirər, narahat elər. Ki, niyə o yuxarıdır, mən aşağıyam. Yəni, bir sözdə, həyyə əla xeyril əməl. Yəni, xeyirli işlərdə yəni, tələsək. Xeyir işdə bəli tələsək və yuxarıya baxaq. Amma, ərz olsun xidmət üzə bu dünya işində yox. O da Həzrət buyurur ki, siz qəfirə, çoxluq əcər görəyirsiniz, Qərdəşinizdə bu sizə fitnə olmasın, bahis olmasın. Qısqanmayasınız, paxıllıq etməyəsiniz, bəli. Bu cəhəti olmayasınız. Yəni, həsəd pis bir şeydir, yəni, bir sözlə. Həsəd... Yəni, ustad dediyiniz... Bu həsədə bahisdir. Bir mənada həsədə gəlib çıxır. Yəni, sən vəxti baxsın, bahis olacaq, həsadət eləyəsən. Yəni, əgər baxsın, həsadət eləyəcəksən və həsadət... Budur ki, insan görə birində bir nemət var Bəli. Və o neməti nə qeyrə istəyək ki, yaradan apara. Ona deyər həsadət. Vəxti görəysən, onda vardır, səndə yoxdur, əzabda olaysan.
Əzabda oldun istəyirsən, onu nə qəyirəsən? O nimət onun əlindən alına, ta sən nə qəyirəsən, rahat olasan. Və bu çox pis sifətdir. Şeytani bir sifətdir. Şeytani bir sifətdir ki, və xətərnak yerlərə də çəkir. İnsana hətta olsa da bəzən qatil olmaq dərəcəsinə hətta gətirir. Yusuf Peyğəmbərin əhvalatı kimi. O, eynən odur ya, ondan bətər də nəql edirlər ki, məsələn, biri qonşusuna həsadət edirdi, gördü, heç yoldan onu eləyə bilmək, yıxa, biri nə dedi ki, məni öldür başımı, kəsat onun həyətinə, git desinlər, o öldürüb, onu öldürsünlər. Onu öldürsün. Yəni, öz ölümünə razıdır. Özümünə ki, onu öldürsün, həsadət. Əsas istəyi həyata keçsin. Bəli, görək, onun çox varıdır, dözənmir. Ona zərbə də vuranmır, gəlib beləcədə axır nəxşəsi buyurur ki, o ölsün, vəl o mənim ölməyim qiyməti ilə. Ki, onu da öldürür, öldürən sonra deyir ki, mən elə o demişdi, qonşunu da öldürmürlər, vəli bu özü ölür. Bu, baxışıq, necə baxışıq dünyaya insanın zindəcisin, həyatın rəqəm vurur, yazır ki, adam nə cür hərəkət edir. Mən əgər deyib, bu tərəfə baxsam, dünya malında, yuxarıya baxsam özümdən yuxarıya, deyə əyri yol gedəcəyəm, azacıyam, cayacıyam. Özümdən aşağıya baxsam, bir ayrı, mən sabitdir mənim halətim. Bu, özü calib nüçdədir ya. Mənim halətim sabitdir. Yəni, məsələn, mənim 2 milyard dolar var. Xoq, mən buam, pılım da budur. Amma 3 milyard dolara baxsam, mənə fitnə olacaq. Fitnə olacaq. Bu həyat mənə cəhənnəm olacaq, zəhərəmar olacaq, dayı ayrı müşkülət. Baxsam o 1 milyard olana həmişə şad olacaq, deyəcəm, mən çox varım. Yəni, özümdə olanla qani olsam, həmişə şad... Nəticəsi budur, qani olacaq, nəticəsi budur, düz yolda xəşdiyəcəyəm, nəticəsi budur, bərxordum, ailəmlə, özcə ilə xoş olacaq. Xüsusilə, ustad, sözünüzə qüvvət olaraq, İndiki dönəmimizdə sosial şəbəkələrdə, məsələn, insana ən çox psixoloqların da tövsiyələrindəndir ki, insanların həyatına gərək baxmayasan. Çəkirlər öz həyat tərzlərini paylaşırlar, filan yerə istirahətə, filan xörəyi bişirdim, filan geyimi geyindim, filan maşını aldım, filan evi aldım. Digərləri də elə şeyə baxırlar, belə deyək, narahatçılıq yaranır yəni. Düzdür, düzdür. Depresiyaya səbəb olur, belə deyək. Niyə onda var, məndə yoxdur? Əhsən, dəqiqən elə o işçi görürlər, buna bahis olur. Vəli biz gərə, əhəmiyyət verməyək belə şeylərdir. Mən deyəm mənə, məsələn, məndən yuxarı olmasın. Vardır. Təbii haldır. Amma mən gərə ona baxmayam. Məndən aşağı da var, məndən yuxarıda. Mənim əlimdə deyir. Dünyada var. Amma dünya işində mən gərək nə qeyirəm özümdən aşağıya baxam, nə yuxarıya. Yuxarıya baxsam, həmişə əzab deyəm. Həmişə narahatçılıq. Həmin dünya deyəm, həmin 2 milyarddır mənə. Amma o yuxarıya baxmaq mənim həyatımı, zindəcimi nə qeyri ota çəkir. Aşağıya baxam, həmişə şadam deyəm. Əlhəmdülillah, mənim varımdır, çox varımdır. Xob, bu nə həzrətlə nəticə alır bundan? Həzrət buyuruyor ki, bu siz üçün əhəmiyyəti olmasın. Siz o ki, Allah verib, ona nə olun, razı olun. Bu dərbağı fərmayışı budur ki, razı olun, Allah dediyinə təslim olun. Təslim olun Allah dediyinə, Allah verdiyinə. Nə mənə verib, ona təslim olun. Xob, indi təslim olmaq da bu mənaya deyir ki, biz, Həzrət deyir, xub, bu nə mənə varız, onu qəbul eləyin, özcəyə baxmayın ki, o sizə fitnə icad eləyə və həyatınızı müşkülünə müvacih eləyə. Təslim olun və Allah müqəddər elədiyin qəbul eləyin. Bu mənaya deyir ki, mən hala təslim olam, yəni dahi heç görməyəm həyatımda. Əlləşməyəm, təlaş eləməyəm. Təbii ki, səy göstərməliyəm, işlər görməliyəm, bəli. Bəzilər bunu pis başa düşələr, ya bəzilər zəhinlərinə bu sual gələ ki, yanlış anlamasın. Biz əgər təslim olaq, yəni da heç otu evdə, elə Allah nə istədi, yox. Yox. Bu anlamda deyil, yəni təslim olmaq. Əslən deyil və bizim rivayətlərdə, ayələrdə var ki, sən işi gör, təlaşı elə, ondan sonra
o ki qabağa çıxdı, ona təslim ol. Nəinki təslim ol, razı ol, heç iş görmə. O ki görməlisən, vəzifündür, hər səhnədə, hər ərsədə, hər cəhətdə o ki görməlisən, gör. Ondan sonra qabağa çıxana nə ol? Təslim ol. Təslim bu mənayədir. Ki, insan nə qeyrə qəbul eləyə bunu. Xub, Həzrət buyurur ki, özcənin barlığı və çox mali ola, əhli ola filan sizə fitnə olmasın. Nə mənə mühümdir indi, Həzrət buyurur. Buyurur, o ki, mühümdir. Budur ki, insan nə qeyrə? İnsan gələ və Allah istədiyinə nə qeyrə? Razı ola. Buyurur, fəinnəl mərəl muslim, müsəlman şəxs. Ma ləm yəğşə dənaətən təzhər. Madam ki, pis işə əl vurmuyor. Pis işə əl vurmuyor. Müsəlman şəxs, madam ki, aşkar pis işə əl vurmuyor. Ki, onu kiçildə və əski eləyə. Fə yəxşə ulləhə izə zükirət və yuqra bihə ləamunnaz kənə kəlifal cəliyasir. Əlləzi yəntəzəru əvvələ fəvzətə min qıdahı tucibu ləhul məqləm. Buyuruyor ki, müsəlman şəxs nə mənə buna amili müvəffəqiyyətdir, amili budur. Bu ki, pis işlərə əl vurmuyor. Əgər biri pis işə əl vurmayıbdır, Həzrət buyuruyor, eynən o adam kimindir ki, müsabiqədə, əvvəlin dəfəsində bərəndə olub. Aparacaqdır yəni. Hər kəs yaxşı mənada qabağa gedəcək. Yaxşı, yəni hər kəs o ki, müsabiqə verir. Da. Əvvəl dəfə özdə qabağa düşür hamıdan, xub, bula mümtaz şəxsdir da. Həzrət buyurur, o adam ki, pisliqə əl vurmayıbdır bu dünyada, pis işlər görməyib. Pis iş da indi siz hesab eləyin, sayın. Pis iş, adamların var, malına toxanmayıb, adamların canına toxanmayıb. Özünün canına toxanmayıb və pis işlərə, pis işlərə əl vurmayıb, o bərəndədir. O aparacaqdır. O aparıbdır. Nə o iki ala, məsələn, malı var, darayısı vardı, əhli var, əyalı var. O milaçı, milaç və meyyar müvəffəqiyyətdə bərəndə olmaqda odur. Milaç və meyyar budur ki, insan pisliqə əl bulaşdırmıyor. Öz həyatına, öz zindəcisinə, ailəsinin zindəcisinə pisliqləri yol vermiyor. Əgər pisliqləri insan yol vermədi öz vücudinə, onda nə mənədir? Onda bərəndədir. Yoxsa çox mali ola bu milaçı bərəndəlik döyür. Təşəkkür edirəm, ustad. Əməkdaşlar işarə edirlər ki, artıq vaxtımız bitmişdir. Təbii ki, bu söhbətimiz o qədər şirin keçir ki, Həzrətin, çünki xütbəsidir, Həzrətin xütbəsinin şərhidir, həm də siz ustadımızsınız, gözəl şəkildə şərh edirsiniz. Adam istəmir ki, bu vaxt bitsin, istəyərik ki, daha da uzansın, amma bəzən özümüzdən asılı olmur. Təşəkkürümü bildirirəm ki, dəvətimizi qəbul edib verilişimizə gəldiniz. Allah sizdən razı olsun, çox sağ olun. Mən də məmnunam sizdən ki, bu bərnaməni təhiyyə edirsiniz və əziz izləyicilərdən ki, oturub tamaşa edib və bizi həmrahlıq edirlər. Çox sağ olun, təşəkkür edirəm. Dəyərli izləyicilər, əziz tamaşaçılar, bizə ayrılan vaxt artıq başa çatmışdır. Sizləri Allah mütəala tapşırıram, unutmayaq Mövlamızın buyurduğu kimi, Allahın bizə kəsdiyi hansı pay varsa, onunla da qani olsaq, inanın ki, dəyərli tamaşaçılar, daha da bizləri ondan da gözəl paylar biçiləcək Allah tərəfindən. Ataların gözəl bir deyimi var ki, aza qani olmayan çoxdan da qalar. Sizlər Allaha tapşırıram. Vəssalamu